Eşq səfəri yenə də sizi yeni təklifi ilə salamlayır. Əziz zəvvarlar, sizləri Ərbəin ziyarətində bu dəfə 2025-də şahın şahı olan Peyğəmbər sallallahu əleyhi və alihi və səlləmin ziyarətini təklif edirik. Dəfələrlə Ərbəin ziyarətində olan zəvvarlar bu il 2025-də Ərbəin günü Ərbəin ziyarətini Mədinədə, Məkkədə keçirtmək şansı var. Möminin bir əlamətlərindən biri də Ərbəin ziyarətidir. Ərbəin ziyarətində bizə qoşulmaq istəyənlər, Ümrə, Məkkə ziyarətində olmaq istəyənlər bizimlə əlaqə saxlasınlar. 055 395 95 09. 5 gecə Məkkədə qalacağıq, 2 gecə Mədinədə qalacağıq. Səhər və axşam yeməyi də daxildir. Ən əsası isə qiymətdir. Qiymət neçə olar? Kərbəla ziyarətindən cəmi 150-200 dollar fərqlə mincə dollara siz bu il Məkkədə ümrə ziyarətində Ərbəin günü ola bilərsiniz.